Sosial şəbəkələrdə mağazadan oğurluq edən şəxsin görüntüləri yayılıb. Videodan aydın görünür ki, dolu bədənli bir kişi marketdəki piştaxtadan nəsə götürərək cibinə qoyur və heç nə olmayıbmış kimi alış-verişə davam edir. Həmin şəxsin Masallı rayon mərkəzi xəstəxanasının baş həkimi Rasim Əzizov olduğu iddia edilir. Baku TV-yə danışan baş həkim isə videodakı şəxsin başqa adam olduğunu bildirdi. Vermişəm korrupsiyonu, vermişəm MTN-ə, məşhurlaşacaqlar, böhtandır, yalandır. Onlar hamısı, onlar da öz cəzasını tapacaqlar inşallah. Saxta pensiya düzəldən dəllallardır. Yəni siz də yaxşı bilirsiniz ki, Respublikanın hər yerində elə dəllallar var, o saxta iş görən adamlar. Hamısı cəzasına çatacaq. Nəyə görə sizin adınızı belə hallandırırlar onlar? Ona görə ki, mən imkan vermirəm, saxta iş görsünlər. Faktla bağlı dəqiq məlumat isə yalnız aidiyyatı qurumun araşdırmasından sonra məlum olacaq.